Qadınlarımız nə qədər zərif görsənsələr də, o qədər də güclüdürlər. Ölkəmizin sosial-ictimai, mədəni həyatında fəal iştirak edən Regional İnkişaf İctimai Birliyi də öz növbəsində qadınlara şəxsi inkişaf, bilik və bacarıqlarının artırmaq, potensiallarını dəyərləndirmək üçün əlavə imkanlar yaradılmasını daim diqqətdə saxlayır. İctimai Birliyimiz müxtəlif layihə və tədbirlər vasitəsilə qadınlar üçün özünü inkişaf, rifah halını yaxşılaşdırmaq üçün resurslara çıxış və iqtisadi müstəqillik əldə etmə təşəbbüslərinə dəstək verir. Eyni zamanda onları təhsilə, rəqəmsal savadlığının artırılmasına və ölkənin ictimai həyatında fəal iştiraka təşviq etmək üçün müxtəlif məzmunlu layihələr icra edir. Yəni heç zaman qeyd elədiyim kimi gecdir deməyin. Bu zaman elə o zamandır. Arzularınızın reallaşdırılması üçün zamandır. Uğurun sadəcə bircə dənə düsturu var. Cəsur olmaq və hədəflərin üzərinə getmək. Uğurun başqa düsturu yoxdur.